Mehriban Hanım. Hansı mamandı? Ay hanım. Hansı ilahedir? Bir şey de bilmek istiyorum. Biz uşaklar... bildik, biz sizi müdafiye edildik, dedik. Ama şimdi bu gelin araştırma göre... Bilirsen ne deyir ilahe? İlahe. Onu ben Skorya'nın şeyde icra hakimiyetinin arkasına geçende Skorya'ya bir sual verdim ki siz Allah bir tane o uşağı dindirin. Öyle bilirsiniz ben öğretmişim onu. Uşak bilirsen kaydım ne dedi? Hak hanım yanında olan şey uşaklar kompütürdü, yazma aldı. Siz icra hakimiyetine müracaat elədik ki, ben onları müzakirə eləmək istəyirəm. Ben bir şey de bilmək istəyirəm. Alın mənlə, yerləşdirin. Gülnar hanım, bir şey oldu. Bir şey de bilmək istəyirəm bu dəqiqə. Mən xahiş elədim, amma özümdə həqiqətən də... Qızınızı... Olmadığım için... Kürəkəniniz, ya kim, bir dəqiqə xahiş edirəm. Ha, buyur. Əslində bu, bilirsiniz, bəzən mən moderatorluqdan çıxıram. Çünkü ben oturan insanlardan o sualı almayan da ben mecbur olurum. Üstüne gitmek kimi çıkar? Beni bağışlayın. Çünkü ben burada öz tərəfsizliyimi korumalıyım ama ben mecburum. Ortama göre mecburum bu sualları ben sorayım. Ay hanım, İmkan apardın mı siz rehabilitasiya mərkəzinə, xəstəxanalarda bu nəvələri? Demir siz onu. Başka şey deyirsiniz, icazə verin. İcazə verin hanım. Yok apardınız. Bilmiyim de hoş kadam hanım. Neyi bilmiyim? Bilmiyim. Siz ne danışırsınız? Ağlından, ağlından icra hakimiyeti keçir. Gülnar hanım indi sual verdi. Apardın arası. Gülnar hanım. Ağlında icra hakimiyeti keçip aparıp küçüğe atmayayım ki. Çünkü kayımlılığa icra hakimiyeti keçir. Hanım ben size o evde gelip o işlerle meşgul olanlardan deyirəm. Deyirəm ki
bir reabilitasiya mərkəzinə, bir xəstəxanaya apardınız mı o uşaqlar atasız, anasız olmasın deyə? Yok, validin... yok. Hə. Yalan deyərəm. Bunun üstüne... Hem de bir başa parı icranın... Bir başa icra hakimiyyeti niye? Bilmir. İcra hakimiyyeti niye? Sualı düz başa düşmədiniz. Mehban xanım, sualı düz başa düşməmsiniz. Bir dəqiq. Uşaqlardan danışılmır, kızınızdan danışır. Müalicə üçün, müalicə... Aa, yok, ilahədən bəli. Eytibar doktor, narkologiski şeyde, oranın baş hakimiyyində. Xoşqadam xanım, bir dəqiqə. Mən dəfələrlə onu aparmışam. Ama həmin vaxtdakı sağalır, 2 gün, 3 gün durur, 4-cü gün. Mən onu etibar doktorda görüb ki, məni döyüb, kapıdan çıxıb çölə, etibar doktora demişim, deyir, mən nə varım, deyir, mən saxlaya bilmərəm belə insana. Quran alın olsun. İndi bu nə istəyir? Etibar doktora, etibar doktora. Bir əcəb eləm, dizlərimi çöktüm ki, ilk dəfə aparanda. Sənə qurban olum. Sənin ayağın altını dönüm, uşağımı qaytar, balamı qaytar özümə. Belə yəm. Belə bir şey olub, həqiqətən də olub. Qaytarıblar, amma səhərsi gün oradan çıxanda yenə iğnənin üstündə oturub. Valla bu xanımın özünə malicə lazımdır. Günlə doktor duyurdan. Mən olanı deyirəm, qaldı ki, uşaq məsələsinə, icra hakimiyyətindən, məni düzgün başa düşün, nə demək istəyirəm. İcra hakimiyyətin əlinlə, mən o canavarın ağzından quzunu yox, boynum dəşək belə. Necə ki, burada üstümə düşmüşsə. Sən mənə uşaqların yaşını deyir. Uşağın birini götürdüm qəyumluğa. Mənə inandılar. Mən o uşağı necə saxlamışam? Zəhrəm mənim, 4 aylıq biridir, 2 yaşda biri. 4 aylıq. O uşaq mən döylə-döylə, zülüm keybi istəyəndir. Yox, yox, saxlaya bilməz. Siz nəyə uşaq vermək düzgündür? Bir dəqiq. Nəvənədir? Bir dəqiqə xayiş edirəm, qoy sözünü deyim. O insan keyfi istəyəndə gecə saat 1 demirdi, 5 demirdi, qapı qırılır mən. O boyda qonşular üstümə tökürdü, qonşular gəlirdi ki, ay bacı, ya bunun uşağını özünə ver, ya da ki, bizim xəstəmiz var, işçimiz var, işdən gələnlərimiz var. Belə, mən verməyə. Qonşular qapını açdırırdı, içəri girirdi. Ay xanım, bildiyin, siz bunları neçə gündür, 3 gündür danışırsınız. Bəli. Biz bildik. İndi bizdən nə istəyirsiniz, o Xoşqadam xanımdan nə istəyirsiniz? Mən Xoşqadam xanımdan bilirsən nə istəmişəm. Birinci, onun canın sağlığını. Hə, çox sağ ol. Bu bir. Bunu qoyduq bir qırağa. Deməyin ki, gözə girməkdən ötər deyirəm. Yox, yox. Adam üstə Allah var, mənim onunla heç bir əlaqə... Sizin sayənizdə gəzən xanımdır, hani eləyəm. Heç bir lazım olmayıb, deyəm bir deyəm. Könül xanım gəldimi, Şahin? Mehriban xanım, bu qədər cəmaat hamısı verilişi gözləyir. Gəldisə içəri keçsin. Tələbizi deyin, ona uyğun biz gözləsin. Tələbim odur ki, Xoşqadam xanım, mənə bu barədə kömək eləyərdiniz ki, mənim ərciyimlə, baldızımla, bir də ki, narkoman... Qızım deməyə də belə utanıram. Sizin canınızı çarşılar sonra? Sonra isə mənim bu gözlərim kordur. Yəni, ikisi də uzaq və Allah hand olsun, oranı görə bilmirəm. Vallahi elə geçək baxırsınız ki, mən. Yenə deyirəm, göz həkimi Allah şahid olsun. Aydındır göz, sonra? Burnumdur, dişlərimdir. Nə gözəl. Niyə ağzına su alıb oturmuşsan? Ay xanım. Ay Xoşqadam xanım, bu gəlib özünü həməli başlıq. Zabçasını yıqmaq. Uşaqlar bahanəymiş, ey buna. Və? Uşaqlar bahanədir. Burada mənim ayıqım altı yerdən sınıq. O dişləri kim qırıb? Mən heç biz istəmirik. Səhran mənim sizə kömək edəcək. Mərivan xanım, saxla. Mərivan xanım, niyə gəlibsə bura? Cəzə verirsiniz. Səhran bəy, bir dəqiqə deyən. Mənim qarnımın ağrısı bizə nədir? Birinci uşaqdır. İnsanın öz sağlamlığı olmayandan sonra sən o uşağı saxlayın. Mən bilirsiniz, sizdən nə gözləyirdim? Nə gözləyirdim? Sizdən heç birini gözləmirdim. Ya bir nənə kimi, ya bir ana kimi. Gözləyirdim ki, siz Xoşqadam xanıma ayaqlarına düşəsiniz ki, o uşağı elə yerə verin ki, ya mənim qızım, ya kürəkənim bilməsin, onlar sağ salamat döyüsün. Yox, mən nə deyirəm? Yox, mənim burnum, yox, mənim gözüm. Sən nə danışırsan, ha? Sən nə danışırsan? Dur, çıx buradan, mənim canım olmayandan sonra. Sevda xanım, ya da yalvarmalıcı qızıma kömək edin.
kızım bana olsun. Yeter ki adamı götürsün. Yalan şuna bak bunun. Ben o kıza kız demerem. Ay hanım sen o evlat ki anasından çok çıktı. Yok başkadan kanım daha önce ben çıktım o evlat, o evlat ki o boydan malabozları evin içine yığırdı. O evlat hadi, ki. Hadi her ne elirdi çok güzel. Bilirsen ne var? Bilirim. Ulan ben sana bir kelime söz diyebilirim. Ay hanım. Ay, yok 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 söhbet ona git. Bilirsen ne var? Sen ana olursan gözünden hem. Anam ne istiyorum? Sana ben deyirim ki. Bir dakika. Sen deyin olsak. Sen deyin ki. Uzak olmak onlardan. Ay sağ ol. Ben de onu deyirim sana. Hadi sen gözümü düzelt. Burnumu düzelt. Yok mene deyirdi. Mene deyirdi. Ay indi o geridi. Hoş geldin kalın. Bana geridi. Ha dünem bir büyün iki. Benim canım olmayandan sonra. Hay millet. Hay cemaat. Hay tamaşatçılar. Siz deyin. Bu yeri değil. Senin gözün kördü. Görebilirsen. Ben de gözüm kördü. Senin ne derdiyim? Ehate, sen haklısın. Ehate insanlar var. Açıp akarda bilmiyorum. Ben kimsin? Ne haklı da Seyran Bey? Ne haklı? Akıl tarafındayım da. Bir de haklı tarafındayım. Sualı cevaplandırın. Bir de gel. Düz değil. Düz değil. O burada ne? Seyran Bey diyeceğiz. Seyran Bey diyeceksin. Psikoloji şeydi de. Onun ben bilsin orada ne dedim. Meyil bakalım. Dedim ben yaşadım. Burnu da mənlikdi, dişi də mənlikdi. Nəsə sözünüz var? Bir dəqiqə. O qadın deyil, xanım da. Allah köməyiniz olsun. Allah sizin o üç balanızı qorusun. İmkanımız var, nə edirsiniz? Edirsiniz, bir dəqiqə. İcazə ver, Seyran Bey. Mən dediyim odur ki, sən ilk də... Aydındır da, Sevda, aydındır. Aydındır, aydındır, aydındır. Sevda Hanım, yine de Sevda Hanım'la kısmen razıyım. Niye? Onu da diyeceğim. Ay, bu nedir? Ay, Seyran Bey, insan bir değil. Bir dakika, bir dakika. Siz iki dakika da bir söz verdim ki, hoş geldin hanım, söz verdim ki, Merivan Hanım haklı olmasa da, onun haklı olan makamlarını ortaya koymam benim boynuma. Ne için? Dişini sizi düzeldersiniz. Yani, Merivan Hanım, Merivan Hanım buraya gelipse, bu onun hukuk ve azadlığı, özü bilir. Hiç kez onun işine karışabilmez. Yok, dişin siz düzeltecek. Hey, kulağı olsun. Ne yönetin yani, bayaktan derdiniz ki köme eleyeceğim. Sadece sözü müdafiye eleyeceğim, söyleyin. Merivan Hanım, ya, onu da dinamayayım. Merivan Hanım, yok, ben derdim köme eleyeceğim. Ben de derim ki dişini sen düzelt, burnunun ameliyatıdır. Lazım Musafa da köme eleyeceğim. Belli, belli. Onda gene o geçse ben de gidelim. Nece? Nefes alamıyorum ben. Ben de gerek gidem. Onunla bir palatada ben de yatam. Burnumu görüp. Valla o geçeyse ben de geçeceğim. Ben ahire kimi gelirim. Aa diyorsan o geçse şey... ben de geçeceğim. Ben nefes alamıyorum. Benim burnuma... Çeper eğriliğim var benim. Yok sen de eğriliğim. Valla çeper eğriliğim. Arkaman vurup deyip. He de ne de, bende de çeper eğriliği var. Yani deyir ki nefes sana alamıyorum. Ne ihtiyaç var? Ben o ihtiyaç oldu ki ne, nefes alamıyorum. Sen hakikaten de kırıktı. Hakikaten de bunu kırıktı. Bende de var, bende de. Diye, ben bak Allah'ımız hakkı, onun dostları gelip evimde ben burnumu kırıp. Gedeyim bu dege subut edip gelsin o insan yakşı onda diyeyim. Burun ameliyatını Seyran Bey eylesin. Yok niye? Niye nedir? Yani subut edeyim ki birini bu elemeyeldi. Hoş geldin kal. Üçünden birini elemeyeldi Seyran Bey. Ancak eyle. Ay hanım burun nedir? Uşaklardan danışın. Burun nedir? Uşakları koydu özüne. Canım olmayanlar sonra uşak mı? Ne canım? Burun estetik ameliyat olanda canı düzelecek. Burnun düzelende uşaklar düzelecek. Burnun estetik ameliyat olanda uşaklar düzelecek. Dişin düzelende. Gözün düzelende. Uşaklara bakacağız ha. Ne canım? Aa hele bir dişi verilen soracağım. Sen baştan ayağa diagnozkaya salıp beni. Ha? Bütün analizler mi yok? Hoş geldin hanım. Size ant veririm Allah. Analizler gel. Üzür istiyorum. Bu hanımı da salın ben de. Görün benim bir saklam yerim var. Üstü bezek, altı tezek. Ama siz benden saklamsınız. Siz o günlere az kaldınız ki hoş geldin hanımı yıkasınız. Hele gücünüz var. Eli yok. Ben onu kök görmüştüm ekranda. Yani ekranda ne kök görmüştüm. Yurdun cümdün yıktın. Ne olur
Yıkmıştım. İtelerde gelen gün itelerde. Yıkmıştım, yani yıkmıştım indi öpürüm. Ya sağ ol. Öpmeyin o. İcaza vermir yoldaş. Niye? Kıskançlı oluyor. Meğerli. Git oyna. Git topun oyna. Şey yok. Sadece olarak bir şey başa geçtim. Ben öyle bir vaziyette. Aydınlı, aydınlı. Demeli bir dakika. Otur, otur. Yakışıklı parmağı. Ama deyirsen indi burun, diş, bir de göz ameliyatını deneyim. Burnu... Estetik isteyeyim. Bəli. Estetik istəyirsin. Estetik. Ona gəlib. Çocuğun uşaq yattan çıxır. Elə onun üçün gəlib. Uşaq yattan çıxır. Estetikçə gəlmişsiniz. Nəvələr yattan çıxır. Bəli, əsas məqsəd odur. Bu da üçün gəlir. Bir dəqiqə, Sevdə xanım, bir dəqiqə. Mən olmayandan sonra sən o uşağa baxacaqsın. Yox, mənim nəyəmə lazımdır? Sən baxacaqsan, İraq sənə. Ha, o niyə baxmaq? Bakırda üç dənə uşağı var, bakırda yox atlarına. Sual verirəm. Kimə baxım? Uşaqlar. Bunun uşaqlarına. Uşaqlar. Sizin uşaqlarına. Ha, bunun uşaqlarına. Uşaqlar dövlət himayəsindədir, amma lazım olarsa baxaram. İndi bax. 19 uşağım var Kəmalə xanımın sığınacağında, özü də şahiddir ki, mənim imkanım nəyə çatarsa ildə bir dəfə bax, keçən il bu il yayda onları tətilə göndərdim bir həftəlik. Yəni xoş qədəm xanım. Xoş qədəm xanım. İmkandan danışırsan. Dayan bir dəqiqə sözü fırlatma. Nə başa? Nə? Daha kömür bana o kime imkan verir ki? İmkan verir, koy sözü mü deyim? Koy görek ne deyir, sen ağla. Diyen görek. Sen ağla, partlamasın, Yusuf partlamasın. Ben olmayandan sonra senin imkan olandan olana yadına düşür de. Düşür de İraq Sezen. Benim herkesin öz məsuliyyeti, öz uşağı var. Benim üç uşağım var, iki tane körpəm var. Şimdi gördün ne demek istedim ben? Ne demek istedin? Yani ki, benim kimi öz doğması, öz balasına baka bilmez hiç kim. Bəli, əlbəttə ki, əlbəttə. Mənim yerimi heç kim verənməz. Mən öləndən sonra sən yox, sənin əmin qızı, dayın qızı, oğlu. Elə ona görə də deyir ki, ona görə də deyir ki, mən bu əməliyyatları eləməliyəm ki, baxın. Nə olar, onsuz da 3 qram ətim qalım, onu da tökməyim də xayişin. Sənin ətim var, məhəli görmür bu ətim. Xoş qədəm xanım. Sən kimlərin dərdindən qupqur olmuş. Az, tək mənim kimlərini sən şey, nə tərkim, quyub gedəsən. Yərənin özlərini. Amma biləsən ki, qabağındakı haqlıdır, haqsız deyil. Mən sizə haqsız demirəm ki, ana. Siz uşağı mənə indidən çeliyirsinizsə, nə tərkim, onu mənə vermək istəyirsiniz. Mən istəyirəm, mən demirəm, mən atqaz eləmirəm, yox eləmirəm. Bir dəqiqə, amma canım. Bir dəqiqə, ay, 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 Mehriban xanım. Canım, sən deyirəm, ay, xoş qədəm xanım, mənim böyüməyim. Siz, mən bunu tamaşaçılardan da göz, burun, diş. Diş, yəni bu əməliyyatlardan sonra hər şey yaxşı olacaqdır. Tamaşaçılar da bir müzakirələrdə iştirak eləsinlər. Mehriban xanımın bu təklifinə necə baxırsınız? Mən bunu etməliyəm, yoxsa yox? Edin. Bəli, cəmaat deyəndən sonra eləyəcəksiniz. Mən tamaşaçıların fikirləri... Sevda xanım, sizə qurban olum. Xoş qədəm xanım, əgər doğrudan da yardım eləyəcəksə ki, buna heç kimin şübhəsi yoxdur, onun burnunun estetik nə eləyənə qədər o uşaqlara yardım eləyər, o uşaqlara bir kömək eləyər. Mən bu nənəni ful yığdırım, niyə yığdırım ki? Burnumu düzəltdir, dodağımı düzəltdir, qaşımı düzəltdir. Hə, birazdan dodaq da deyəcəksəm, birazdan üz gərdirmə də istəyəcək. Yəni, indi mən bunu tamaşaçılardan da soruşacaq. Məncə, Mehriban xanım bu əməliyyatları istəyir uşaqlara baxmaq üçün. İcazəniz olursa, mən bir şey... Razısınızmı? Reklamdan sonra.